Suqovuşan qəsəbəsində istirahət parkı istifadəyə verilib. Park təbiətin qoynundadır və ahəngdardır. Təməli ötən il qoyulan parkın salınmasına 4 milyon manat ayrılıb. Suqovuşan istirahət parkı sözün əsl mənasında təbiətin qoynunda yerləşir. Parkın hər tərəfi dağlarına nəhatə olunub, yaxınlığında isə gözəl mənzərəli Suqovuşan su anbarı yerləşir. Təmiz hava, gözəl mənzərə, suyun həzinsəsi. Bir sözlə, ruhun istirahəti üçün hər şey. Buranın təməli ötən il martın 20-si qoyulub. Bugün isə park ziyarətçilərinə qucaq açır. Bu şəraiti çoxdan da gözləyirdik. Yəni. Elə buranın havası hər şeyə dəyər. Ən çox da çalınan bütün şərait, uşaq əyləncə mərkəzi, idman üçün, asudə vaxt keçirmək üçün hər cür şərait var. Məşq eləyirdi, məşq gözəl idi, turniklər var idi, idman alətləri də gözəl idi. Çox bəyəndik. Ən çox elə dağlıq ərazidə olması, havasının gözəlliyi, ümumiyyətlə tarixi ərazi olması... İnsanı qəribə hisslər yəni bürüyür ki, necə gözəl yer imiş. Parkda uşaqlar üçün əyləncə mərkəzi var. Ailəvi oturub istirahət eləmək üçün istirahət yerləri var. Ümumilikdə götürsək, yəni gəzinti üçün çox gözəldir. Ərazisi 7,5 hektar olan parkda turist informasiya mərkəzi, kafe, üzən estakada, turistlərə xidmət göstərəcək nəqliyyat vasitələri üçün avtodayanacaq yaradılıb. Burada geniş yaşıllaşdırma işləri görülüb, 5000-ə yaxın ağac və kol əkilib. Bu işlər birinci mərhələdə görülüb, ikinci mərhələdə isə... Parkın ikinci hissəsində orada körpü olacaqdır, çünki park müəyyən hissədən sonra su ilə qovuşur. Və biz istəyirik ki, daha maraqlı olsun, körpü yaradaq. Çaya dönən yerdə ikinci körpü yaradır ki, o üzbəyüz sahilədə çıxışımız olsun. Çünki üzbəyüz sahildə başqa infrastruktur layihələri olacaqdır. Müharibədən qalma binalar vardır. Biz istəyirik layihənin içində o müharibədən qalan binaları saxlayaq gələcək üçün. Belə parklar işğaldan azad edilmiş digər ərazilərdə də salınacaq. Tuğda, Daşaltıda eyni işlər görülür və Hadrutda da eyni ilə ilçin turizm infrastruktur layihələrinin layihə smeta sənədləri hazırlanır. İlçin müqavilə dəyəri park üçün 4 milyona yaxın belə deyək, məbləğ nəzərdə tutulubdur. Təbii ki, ikinci mərhələdə bunun içərisində eyni zamanda layihə smeta sənədlərinin də hazırlanması, bütün belə deyək, layihələndirmə işləri də onun tərkibindədir və eyni zamanda növbəti ikinci mərhələ üçün də layihə smeta sənədlərinin hazırlanması bütün bu işlərin çərçivəsində həyata keçirilir. Suqovuşanda turizm infrastrukturunun yaradılması prosesinin ikinci mərhələsində yeni körpü ilə yanaşı mövcud bayraq meydanının parka adaptasiyası da həyata keçiriləcək. Səbinə Şükürova, Aytən Şükürova, Anar Ağazadə, İTV Xəbər, Tərtər.